Cənubi Qafqaz və Mərkəzi Asiyada sabitlik və inkişafa töhfə vermək Türkiyənin xarici siyasət prioritetlərindən biridir. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Ankara'da dost və qardaş ölkələrlə diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünə həsr olunan təntənəli tədbirdə belə bir bəyanatla çıxış edib. Bildirib ki, Türkiyənin postsovet dövlətlərlə əlaqələrinin uğurlu inkişaf istiqaməti logistika və energetika sahələridir. Ukraynadakı müharibə fonunda Avropalı dostlarımızın enerji böhranından daha az təsirlənməsi üçün səy göstəririk. Bu məsələdə xüsusilə Azərbaycan öz üzərinə böyük məsuliyyət götürüb deyə Çavuşoğlu qeyd edib. Türkiyənin Azərbaycanla münasibətlərinə xüsusi önəm verdiyini deyən nazir Ankaranın 44 günlük müharibə dövründə olduğu kimi sona qədər Bakının yanında olacağını qeyd edib. Azərbaycanın işgal altındakı topraqlarını geri almasıyla kalıcı barış ve istikrar için önemli bir fırsat penceresi aralandı. Ve bu fırsatın kaçırılmamasını Kafkaslar'da temenni ediyoruz. Ve Can Azerbaycan'ın bu yönde attığı adımları da Türkiye olarak destekliyoruz.